Kale səhərin bu saatında işə yollananlar, ümumiyyətlə işləyənlərin, çalışanların əksəriyyəti demək olar ki, vergi ödəyicisidirlər. Və elə bu vergi ödəyicilərinə sevindirici bir xəbərimiz var. Daha doğrusu, aylıq gəliri orta və az təşkil edən vətəndaşlarımız olacaq xəbərimiz. Əgər himayəsində bir neçə uşaq varsa, üç uşaq varsa və yaxud qohumlara baxırsan, yaxın adamlara baxırsa, bütün bunlar zamanı onların vergisində, vergi ödəyicisi kimi onlarda güzəşt olunacaq. Nə az, nə çox 50 manat güzəşt olunacaq. Ətraflı indi. Qohumluq dərəcəsindən asılı olmayaraq, himayəsində azı 3 nəfər olan ər və ya arvatdan birinin vergi tutulmalı olan aylıq gəliri 50 manat məbləğində azaldılır. Vergi məcəlləsinə əsasən, gəlir vergisində bir sıra güzəşlər nəzərdə tutulur. Vergi orqanlarına müvafiq təsdiq olmuş arayış təqdim edildikdə vergi orqanları həmən arayışı nəzərə alaraq vergi məbləğini azalda bilər. 5-dən artıq uşağı olan qadınlara hər uşağa görə 70 manat miqdarında müavinət verilir. Həmçinin əmək pensiyaları haqqında qanuna əsasən 5-dən çox uşaq, 5 və daha artıq uşağı doğub və 8 yaşına qədər tərbiyə edib, böyüdüb 10 il əmək stajı olan qadınlara qadınların əmək pensiyası yaşı 5 ilə qədər azaldılır. Həmçinin himayəsində 3 uşaq olan, eyni zamanda dövlət və neft sektorunda çalışan əmək haqqı 2500 manata qədər olan vətəndaşlar üçün güzəşlər tətbiq edilir. Hazırda ölkədə 1 milyon 700 mindən çox muzda çalışanlar var və ölkəmizdə 3 uşaqlı ailələrin sayı 260 min ötübdür. Bunların 50%-i şəhərlərdə və 50%-i regionlarda yaşayırlar. Bugün tətbiq edilən vergi güzəştləri hesab edirəm ki, 3 uşaqlı ailələrin büdcəsinə 50 manata qədər qənaət edəcəkdir. Həmçinin onu da qeyd etmək istəyirəm ki, bu vergi güzəştləri ailədə işləyən bir nəfərə, ya ataya, ya anaya şamil olunur. Qeyd edək ki, bu vətəndaşların əmək haqqından daha az gəlir vergisi ödəməsini gətirib çıxaracaq. Bu isə həmin şəxslərin əmək haqqlarının vergiyə cəlb olunmasının azalması ilə nəticələnəcək. Nilufər Səlim, Sədrəddin Mirzəyev, Tele Səhər.